Naxçıvan Muxtar Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Şəru rayon idarəsində ordudan tərxis olunan gənclərin məşğulluğu ilə bağlı tədbir keçirilib. Tədbirdə hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Şəru rayon idarəsinin rəisi Polkovnik Leytenant Həsən Məmmədov bildirib ki, ölkəmizin beynəlxalq miqyasda öz layiqli yerini tutması gənclərin üzərinə müəyyən vəzifələr qoyur. Gənclərin məşğulluğunu stimullaşdıran müxtəlif tədbirlər həyata keçirilir, bu sahədə aparılan dövlət siyasəti uğurla davam etdirilir. Şəru rayon Məşğulluq Mərkəzinin direktoru Samir Qasımov və Sedrək rayon Məşğulluq Mərkəzinin əməkdaşı Ceyhun Qurbanov bildiriblər ki, Muxtar Respublikada əhalinin xüsusilə də gənclərin məşğulluğunun artırılması daim diqqət mərkəzindədir. Tədbirdə hərbi xidmətdən yeni tərxis olunan gənclərin vakant iş yerlərinə göndərilməsi, müvafiq peşə ixtisaslarına yiyələnməsi üçün peşə hazırlığı kurslarına cəlb olunması, onların əmək bazarına inteqrasiyası və rəqabət qabiliyyətinin artırılması, sosial rifah halının yaxşılaşdırılması, haqqı ödənilən ictimai işlərə cəlb olunmaları və özünəməşğulluqlarının həyata keçirilməsi ilə bağlı məlumatlar verilib. Sonda hərbi xidmətdən tərxis olunan vətəndaşlara hərbi biletləri təqdim edilib. Xosrov İbrahimov, Şövkət Kərimli, Vurğun Bağırov, Xəbərlər.